Bu qızıl xəzinələr Əfqanistanın köçəri əcdadları haqqında parlaq bir fikir verir. Onlar 1978-ci ildə Tilla Təpənin şimal-qərb hissəsində kəşf etdikləri vaxtdan bəri ölkələrindəki qarşılıqlara qapılan cəsarət və intriqa hekayəsini danışırlar. Tilya Təpə, Qızıl Təpə, altı köçərinin bir təpəyə qazılmış qəbri idi. Bunu Rus arxeologu Viktor Saryanidi kəşf edib. O, bu ərazini Tunç dövrünə aid etdiyi qərarına gəlib. Əfqan arxeologlarından ibarət bir qrup ərazidə qazıntıya başladılar. Beşinin qadına, biri isə kişiyə aid altı məzər aşkar etdilər. Komandanın əşyaları qazmaq, inventarlaşdırmaq, qablaşdırmaq və Kabil muzeyinə aparmaq üçün çox vaxtı yox idi. 80-ci illərin sonlarında Prezident sarayının altında ən qiymətli əşyaların gizlədilməsinə qərar verildi. Bu qərarı kuratorlar və arxeologlardan ibarət komitə verib. Bu əşyaları Prezident sarayının sərvətlərinə köçürüblər. 13 il orada qaldılar və 4-5 kurator heç kimə demədikləri bir sirri saxladılar. Onlar ambarı geri qayıtdılar və ən qiymətli əşyalarından bəzilərini xilas edə bilmədiklərini anlayanda bu inanılmaz kəşf anı oldu. Arxeolog Viktor Saryanidi və onun əfqan həmkarları ambarın öz kütləsini aşkara çıxarmasını diqqətlə izləyirlər. 13 il əvvəl gizlətdikləri xəzinədirmi? Başını sallamaq bunu təsdiqləyir. Bunlar həqiqətən də illər əvvəl onları çox həyəcanlandıran qiymətli qızıl əşyalardır. Bu sərginin Əfqanistandan kənara çıxmasını dəstəkləməyimin səbəbi odur ki, biz dünyaya müharibə mədəniyyətindən sülh mədəniyyətinə keçdiyimizi göstərmək istəyirik və bu xəzinənin təkcə Əfqanlara deyil, bütün bəşəriyyətə məxsus olduğunu dünya ilə bölüşmək istəyirik. Əfqanistanın bizim fəxr etdiyimiz mədəni irsə sahib olduğunu və dünyanın bundan həzz alması gərəkdiyini bütün dünya ilə paylaşmalıyıq.